Kim ki özünü təhsilləndirir və öz təhsilinə investisiya, yatırım edir, o əslində ətrafındakılara da yaxşılıq etmiş olur. Çünki onun tutaq ki, ailə üzvləri, dostları, onunla təmasda olan hər kəs, onu dinləyən hər kəs onun təhsillənməsi səbəbindən onlar da müəyyən qədər təhsillənirlər. Onunla danışıqlarda onun istifadə etdiyi terminləri götürürlər, onun istifadə etdiyi konseptlərdən danışmağa başlayırlar. Salam Elçin bəy, xoş gördük sizi. Çox təşəkkür edirəm iştirak etdiyiniz üçün. Mən istəyərdim biz bu gün təhsilin maliyyələşməsi məsələsindən danışaq. Elə bu yaxınlarda da Təhsil Naziri bununla bağlı bir açıqlama verdi, xüsusilə məktəblərdə pul yığılması ilə bağlı və onun bu fikirləri cəmiyyətdə bir əks-səda yaratdı. Mən maraqlıdır, siz bununla bağlı nə düşünürsünüz? Fərid bəy, salam. Təşəkkür edirəm. Elə yaxşı məqamı vurğuladınız. Bu həssas məqamdır. Elə bu təhsilin maliyyələşməsinə aid olan məqamdır. Elə gəldi bizim söhbətimizlə üst-üstə düşdü. Baxmayaraq ki, biz bu söhbətə sizdən təxminən bir həftədir ki, planlaşdırırıq. Qeyd edeyim ki, yəni elə bizim planlaşdırdığımız müddətdə də bu belə bir bütün cəmiyyətin buna belə bir hadisə baş verdi, cəmiyyətin əks-sədası baş verdi. Bu adamlar təbii ki, iki cəbhəyə bölündü bu məsələdə. Mən sizə deyim, bu ümumiyyətlə təzə məsələ deyil. Hələ bir 15 il bundan öncə məhz bu təhsildə iyanələrin yığılması onunla bağlı bir layihə olmuşdu. Mən özüm də bu beynəlxalq təşkilatın tərkibində bu layihədə iştirak etmişdik. Təhsildə iyanələr necə yığılmalıdır? Hətta bu məşhur bu şəhərdənin iştirakçıları, bu aktyorların köməyi ilə orada belə bir video, belə bir çarx da hazırlanmışdı ki, əslində necə olmalıdır, şəffaf necə olmalıdır və s. Amma ilk dəfədir ki, nədənsə belə, ilk dəfədir ki, bu səviyyədə belə bir əks-səda yaratdı cəmiyyətdə. O vaxtın isə cəmiyyətdə əks-səda yaratmamışdı. Yəni bu şəffaf necə olmalıdır? Bir mövqe odur ki, yəni bu sanki bir rüşvəti leqallaşdırır. O bir mövqe odur ki, beynəlxalq təcrübədə var da bu iyanələrin yığılması var. Burada mənə elə gəlir ki, hər iki cəbhə bir məqamı unudur. Yəni iyanələrin yığılması var və olmalıdır və dünya təcrübəsində də var və təhsil mütləq kənarda maliyyələşməlidir. İndi buna gələrik, niyə mütləq kənarda maliyyələşməlidir? Niyə orada bir zəruri element var? Amma bu belə bir məsələ də var ki, yəni burada ehtiyatlı olmaq lazımdır. Burada maraqların konflikti də var. Hətta bunu bir başqa kontekstdə təbii ki, təhrif edərək sürüşdürüb baxsaq, sanki biz demiş oluruq ki, sürücülər də könüllü şəkildə dövlət yol polislərinə ödənişlər edə bilərlər. Bu amma könüllü şəkildə eləsinlər. Təbii ki, o kontekstdə biraz alınmır. Niyə? Çünki sürücü ilə dövlət yol polisinin arasındakı məsələdə maraqların konflikti var. Və burada da valideynlər əslində xidməti alanlardılar və məktəb onun müəllimləri xidməti verənlərdir. Və bunların arasında başqa bir ödənişlər baş verdikdə maraqların konflikti də ola bilir. Və həmin maraqların konflikti təbii ki, təhsilin keyfiyyətinə, qiymətləndirməyə, qiymətləndirmə vasitəsilə təhsilin keyfiyyətinə və təkcə təhsilin keyfiyyətinə yox, hətta uşaqların davranışına və məktəbcə alçaldılmasına, bu da bir qısnamanın bir növüdür. Yəni sən gətirmirsən, bu gətirib, bu gətirməyib, bu artıq bəzən ola bilər ki, uşaq hətta utandığından mı, qorxusundan mı, hansı müəllimin otağın qabağından düz keçə bilmir, başqa yoldan keçir, gizlənir və s. belə. Təbii ki, buna gətirib çıxarmalı deyil. Buna ehtiyatlı olmaq lazımdır. Ona görə valideynlərin məktəbə ödənişindən yox, ümumiyyətlə vətəndaşların məktəbə ödənişindən, ümumi icmanın məktəbə ödənişindən danışmaq lazımdır. Və bu zaman valideynlər də bu prosesi müəllimlər vasitəsilə etməli deyil. Hazırda bu gedən prosesin elə maraqların konflikti yaradan ikinci element odur ki, bunu müəllimlər, uşağa dərs deyən müəllimlər vasitəsilə edir. Niyə? Çünki bu daha asandır. Niyə? Çünki müəllim deyəndə ki, uşağı gətir, uşağın müəllimdən asılılığı olduğuna görə bu cür yığmaq daha asandır. Və asan dalınca gedirlər, amma yanlış yoldan gedirlər. Yəni, könüllü olan odur ki, müəllim istəmir bunu. Məktəb, deyək ki, bu məktəbin inzibati hissəsi istəyir və valideynlər də yox, ümumiyyətlə vətəndaş kimi gəlib bu iyanələri verir. Və onu hansı müəllimə yox, orada bir inzibatçıya verir. Və o da təbii ki, 15 il bundan qabaq bu video çaxlı deyildiyi kimi bu şəffaf şəkildə asılmalıdır. Ümumiyyətlə, nəinki məktəbin, dövlətin bütün müəssisələrin bizdə xərclərinin şəffaflığı ilə problemi var. Əslində elə bildiyimiz şirkətlərin bütün problemlərinin də əsas qaynağı, kökü, mənbəyi bir də odur. Və ona görə məktəblər şəffaf şəkildə qoymalıdır ki, bax, biz bu qədər yığmışıq, gəlirlərimiz budur, xərclərimiz budur, buna gedib. İnsanlar da görməlidir ki, həqiqətən orada ən sadə primitiv şey ki, divarın ağardılması deyirlər də. Bu divarın ağardılması elementi varsa, onu 100 manat, həqiqətən gözü ilə görürük ki, 100 manat məsələn divardan ağardılması bu şey var. O da artıq adamlar daha çox verir, daha rahat verir. Çünki şəffaf olanda adamlar səbəb, nəticə, bu
əlaqəsini görürlər. Mən verdim, o da baş verdi. Mən bunu 100 manat verdim, divar ağardı. Mən 50 manat verdim, ağac əkildi və s. Otaq təmizləndi. Bax bu nəticə bunu daha çox edirlər. Mənə gəlir ki, məhz bu kontekstdən danışmaq lazımdır insanlarla. Çünki hər iki tərəf haqlıdır. Yəni bu maraqların konflikti var, iyanə də var və bunu ikisini bir araya gətirib düzgün bu sintez, bu tezis, antitezis, bu düzgün bir yoldan getmək lazımdır. Məncə hökumət də bu kontekstdən insanlardan danışsa, necə ki 15 il qabaq bu baş vermişdi, amma belə əksədə nədənsə doğurmamışdı və effektiv də olmamışdı. Onu da deyim, yəni məktəblər yenə əvvəlki yolu ilə gedirdi. Bu kontekstdən danışsa məsələ düzələr. Bəlkə də bu sosial şəbəkələrin artıq daha belə geniş şəkildə auditoriyaya xitab etməsi ilə bağlı ola bilər. Haqlısınız. İndi yəqin ki, belə bir şey baş verəndə daha çox 15 ildən əvvəlkindən fərqli olaraq daha çox insanlara yayılır. Biz Elçin bəy, biz hər zaman bu təhsilin maliyyələşmə məsələsini bütün dövrlərdə və periodik olaraq gündəmə gəlir. Mənim maraqlıdır Azərbaycanda təhsilin maliyyələşməsinə bağlı hansı islahatlar və təşəbbüslər həyata keçirilib? Düzdür. Azərbaycanda nə qədər ki, bu deyək ki, Təhsil Nazirliyi, Dünya Bankının deyək ki, proqramları və s. müstəqillikdən bəri var. Təhsil sahəsində həm islahatlar gedir, həm də təşəbbüslər gedir. Uğurla gedir, getmir, o başqa söhbətdir, o barədə qeyd edilir. Elə birini qeyd elədik. Bəlkə ki, yəni o vaxt uğurla baş tutmadı. Yəni amma təşəbbüs oldu. Amma digər təşəbbüslər də, məsələn, mən çox saya bilərəm təhsilin maliyyələşməsi. Mən bir neçəsini sayım, özünün şəxsən şahid olduğum bu biri elə təxminən olduğu həmin dövrə düşür, 15 il bundan qabaq təhsildə əsaslı xərclərin, kapital xərclərin deyək ki, bu maliyyələşdirilməsində bir şəffaf. Mən o vaxt mən özüm də yəni belə bir təşkilatın çərçivəsində, beynəlxalq təşkilat çərçivəsində model hazırlayıb verdim. Yəni Təhsil Nazirliyinin bunun təqdimatı oldu və bu artıq məktəbin deyək ki, Təhsil Nazirliyi məktəb deyək ki, belə bir proqram var, məktəb tikintisi proqramı var. Həm məktəb tikintisi proqramı pərakəndə şəkildədir. Biz görürük ki, bir məktəbdə indinin özündə də görürük ki, mən 15 il qabaq görün necə idi. Bir məktəbdə çox nümunəvi məktəb, bir kənddə çox nümunəvi məktəb var və başqa bir kənddə isə təxminən tövləyə oxşur. Bu vəziyyətdədir. Yəni bu dərəcədə axı biz təhsildə həm də bərabərlik prinsipindən danışırıq. Bu belə düzgün deyil. Yəni təkcə o məktəb tikintisi düzdür, təhsildə o vaxtki təhsildə ən böyük əsaslı xərc elementi idi. İndi biraz komponentlər yaxşı ki, bəzi şeylər əlavə olunubdu. Amma bu təkcə o deyildi. Məsələn, o vaxt kompüterləşmə proqramı var idi və s. belə. Model imkan verirdi ki, birincisi bu cür proqramlar, əsaslı xərclərə yönəlik proqramlar bərabər yönəlsin, ehtiyaclara görə paylansın. Çünki ehtiyaca görə xərclənən vəsait həmişə ən çox fayda gətirir. Amma bir şirkətə ehtiyac olmadan həddən çox yeri verərsiniz, orada gələn fayda iqtisadi kimi siz məndən yaxşı bilirsiniz. Yəni o həmin faydanı vermir. Və bərabər paylansın, ehtiyaca görə paylansın və onun bir başqa bir şey də var idi. Yəni həm də qiymətləndirilsin. Yəni bunun təhsilin müxtəlif deyək ki, nəticələrinə, təhsildən gözlədiyimiz nəticələrə təsiri qiymətləndirilsin. Çünki belə qiymətləndirmə olanda gələcəkdə resurslar harda daha çox bəhrə verir, ora yönəlir. Nəsə o da belə bir, yəni taleyi uğursuz layihələrdən biri oldu. Yəni hansı səviyyədə ya başa düşmədilər, yəni kimisə maraqlarına zidd gəldi, yəni keçmədi. Başqa bir o vaxt olan məsələlərdən biri orta məktəbdə bu adam başına maliyyələşmə prinsipi idi. O hətta ali məktəblərdə adam başına maliyyələşmə layihəsinin hər ikisində iştirak eləmişəm. Yəni bu ondan qabaq başlamışdı. Və o vaxt Özbəkistan, Moldova və s. hətta bu keçmiş SSR respublikalarından nümunə göstərir ki, onlarda artıq bu yəni baş veribdi. Nəsə o da bizdə tutmadı, amma ali məktəbdə başladığımız bu həmin ideya ki, adam başına maliyyələşmə prinsipi baş tutub, bilirsiniz 2010-cu ildən artıq bizdə o tətbiq olunur. Başqa, yəni adam başına maliyyələşmə gedir. Bu yarısı ödənişli, öz ödənişli hesabına və digərləri dövlət sifarişi ilə. Amma tələbə başına maliyyələşmədir. Yəni ona qədər universitetlər xərclərini bəyan edirdilər və belə xərcləri şişirtməkdə meyilli olurdular. Kiçik qruplar yaradırdılar, bir nəfərdən, iki nəfərdən ibarət qrup və s. İndi universitetlərdən o maraq sadəcə əlinə aldı. Əsas ona qısıldıran məsələ ondan ibarətdir ki, universitetləri səmrəli olmağa məcbur etmək. Yəni bundan əlavə onun başqa təsirləri yoxdur. Xərclərdə səmrəli olmağa məcbur etməkdən ibarətdir. Elə o dövrlərdə 2000-ci illərdə yaxşı bir, yenə də bir islahat başlanmışdı. Bu beynəlxalq da belə bir idi, biz də bir neçə deyək ki, ölkədə buna görə iştirak elədik, başqa ölkələrdə təcrübələr, zatlar gətirdik. Nədənsə o da burada baş tutmadı. Bu
repetitorlarla bağlı. Repetitorlar bildiyiniz kimi, yəni məktəb biz təhsili maliyyələşdirməkdən danışırıq, məktəbi maliyyələşdirməkdən danışmırıq. Nədənsə məktəblər, bu başqa yerlərdə də belədir. Məktəblər özü bir institutdur. Və adətən bu institut özü də bir çərçivə yaradır, öyrənmə çərçivəsi yaradır və o özünə rəqib olan digər institutları adətən çalışır sıxışdırıb çıxarsın bu məktəb və özünün böyüməsinə çalışır. Bütün ümumiyyətlə, yəni iqtisadi nəzəriyyələrin, idarəetmə nəzəriyyələrinin arxasında duran məsələ odur ki, bürokrat həmişə böyüməyə çalışır. Azərbaycanda məktəb sistemində tək bizdə yox, dünyanın başqa yerlərində də biz yəni təcrübədə gördük. Bu məktəb sistemləri elə bir bürokratiyadır ki, o elə bir çərçivə qoyur ki, ortaya alternativləri vurub çıxarır. Və repetitorluqda buna alternativ və çox effektiv belə bir paralel sistemdir. Bax, həmin repetitor fəaliyyətlərinin Azərbaycanda daha çox leqallaşdırılması və bir də məktəb proqramı ilə bu repetitor fəaliyyətinin əl-ələ tutması. İndi bu barədə qeyd edərik ayrıca, çünki bu özü ayrıca bir maraqlı mövzudur və məktəbin də burada ümumiyyətlə təsirləri olur. Çünki məktəb təhsildən pozitiv rol tutduğu kimi, belə yerlərdən də neqativ rol tutur və məhz təhsilin qarşısını alır. Çərçivə ilə şey həm inkişaf üçün çərçivə olur, həm də inkişafın qarşısını alan çərçivə olur. Məsələn, biz zaten deyirik ki, dil bizim fikirlərimizi ifadə etmək üçün çərçivədir. Yəni bəzən o bizim həm fikirlərimizi ifadə etməyə imkan verir. Amma bəzən dilin əgər özün qrammatik strukturu və s. yaxşı deyilsə, məhdudiyyətlər varsa, əksinə fikir çatdırmağa mane olur. Bax, məktəb də belə bir çərçivədir. Bu, bax, o barədə mən düşünürəm, hətta ayrıca danışmaq lazımdır. Digər, başqa mən sizə qeyd edeyim, bu yaxında, bilirsiniz, bu il tələbə təhsil krediti fondu yaradıldı. O da ali təhsilin, o cümlədən bu subbakalavr təhsilinin bu maliyyələşməsi üçün bir maraqlı bir mexanizmdir. Mən ümumiyyətlə bu barədə danışmaq istəmirəm. Nədən? Onun modelini, belə bir böyük, nəhəng bir data modeli var idi burada. Bankın gəlirləri, itkiləri nə olacaq, universitetlərin, bakalavr tələbənin perspektivindən, magistr tələbənin perspektivindən bu necə görünür, məsələn, sığortaçının perspektivindən bu necə görünür və s. belə. Bu barədə elə indi bura gələndə, elə 5 dəqiqə, yarım saat bundan qabaq bir Facebook status yazıb çıxdım, elə orada onu qeyd edim. Onun detalları həddən çoxdur, yəni ona da vaxtımız çatmayacaqdır. İndi yadıma düşdükcə yəni bu maliyyələşmə ilə bağlı Azərbaycanda baş vermiş digər islahatları və təşəbbüsləri də qeyd edirəm. Əslində var. Əslində belələri var, yadıma düşdükcə. Amma bunların dediyim kimi çoxunun tutmama səbəbi var və tutmamaların da hamısının əslində sonda eyni bir institusional səbəbi var. Əsas məsələ odur ki, burada institutlar bunda maraqlı olmalıdır. İnstitutlar bunda maraqlı olmalıdır. Və institutların maraqlı olması da burada da ən böyük driver Təhsil Nazirliyidir. Təbii ki, bunun başında duran təbii başqa institutlar da var. O cümlədən digər nazirliklərin də təhsil komponentləri var. Çoxlu nazirliklərin tərkibi nəzdində Xarici İşlər Nazirliyinin, Səhiyyə Nazirliyinin, deyək ki, bu Kənd Təsərrüfatı Nazirliyi və s. tərkibində həm universitetlər var, bəzilərinin tərkibində təlim mərkəzləri var. Təlim mərkəzi də təhsilin bir komponentidir. Təhsil Nazirliyinə tabe olmayan digər özəl deyək ki, bu təlim şirkətlər var və s. belə onlardan heç hesablaşmayan. Yəni bax, onlara bir bütöv baxmaq lazımdır. Və bir də Təhsil Nazirliyinin ümumiyyətlə bunun üçün adekvat strategiyası olmalıdır. Buna adekvat strategiyası olmalıdır. Belə bir əslində strategiya var. Yəni 2013-cü ildə qəbul edilibdir. 2013-cü ildə qəbul edildi. Amma o strategiyanın problemləri də var. O strategiyanın problemləri odur ki, birincisi o strategiyada təhsildən gözlədiyimiz nəticələrin heç biri yoxdur. Məsələn, biz deyik ki, təhsil keyfiyyətli olsun və strategiya çox vacibdir. Çünki strategiya həm nəticələri qoyur, həm də resursları. Təhsilin özəl və dövlət sektorundan gələn resurslarını, o cümlədən xüsusən də maliyyə resurslarını ora səfərbər edir. Təhsil Nazirliyi bu elə özəl sektorunda, dövlət sektorunda bu resurslarını ora düzgün səfərbər etmək üçün belə bir institutdur. Və baxın, heç bir keyfiyyət nəticəsi qoymayıbdır. Yəni strateji hədəfləri var. Onun strateji hədəflərinin içərisində bizdə Azərbaycanda təhsilin keyfiyyəti qalxacaqdır. Orta məktəbdə bu məntiq, riyaziyyat, bu verbal deyək ki, bu təfəkkür üzrə PISA qiymətləndirilməsi var. Təəssüf ki, biz həmişə orada axırıncı yerlərdəyik. Bilirsiniz, Avropada axırıncı yerdəyik. SNG-də Qırğızıstan çıxmaqla axırdan ikinci yerdəyik və s. Bu, yəni təhsildə bizim hamısının əsas göstərici budur, nəticə göstəricisi. Bir növ nəticədən boyun qaçırır. Baxın, təhsilin bir başqa bir şeyi əlçatımlığıdır. Əlçatımlıqla bağlı ki, Azərbaycanın hər yerində tutaq ki, ali təhsilə əlçatılmış kənd əhalisinin əlçatımlığını yaxşılaşdırmaq, onunla bağlı heç bir şey qoymayıbdır, belə bir hədəf qoymayıbdır. Bərabərliyi ilə bağlı təhsilin hədəf qoymayıbdır. Təhsilin hətta
siz təcrübələnəcəksiniz, kəmiyyəti ilə bağlı hədəf qoymayıbdır ki, məsələn bizdə hal-hazırda universitet təhsil almış insanların sayı və faiz etibarla qonşu ölkələrin hamısından çox-çox aşağıdır. Gürcüstandan 3 dəfə, Ermənistandan 2 dəfə, Avropa ilə müqayisəyə gəlməz dərəcədə aşağıdır. Məktəbə qədər təhsil həmişə deyirik ki, onun əhatə dairəsi. Problem kimi qeyd edirik, amma orada yoxdur, belə bir hədəf yoxdur. Yaxud təhsilin keyfiyyəti təkcə indi bu kəmiyyət göstəricisi təkcə sayla deyil, başqa cür kəmiyyət göstəricilərdən yeri gəldikcə qeyd edərik. Amma orada hədəflər var. Yəni hədəfsiz də deyil, baxırıq hədəflər resurslar üzrədir. Yəni siz mənə resurslar verin, mən daha çox böyüyüm, daha çox istifadə edim, amma nəticə barədə məndən heç nə istəməyin və bu təəssüf ki, bizdə ümumiyyətlə bütün dövlət sektorunda institusional problemdir. Yəni ki, bu kompleks şəkildə hamısında bərabər həll edilməlidir. Nəticə barədə bir şey dediyim, o da təhsilin maliyyələşdirilməsi ilə bağlıdır. Təhsilin dövlət maliyyələşdirilməsi ilk növbədə böyük bir hissəsi universitetlərə verilir, başqa sahələrə verilir, böyük bir hissəsi də Təhsil Nazirliyinə verilir və Təhsil Nazirliyinin öz büdcəsi var. Və keçən il Maliyyə Naziri gözəl təşəbbüslə çıxış elədi. Dedi, nəticə yönümlü idarəetməni tətbiq edək. Nəticə yönümlü idarəetməni tətbiq edək. Yəni nəticə yönümlü idarəetmə əslində nəticə yönümlü strategiyanın olmasını da tələb edir. Və bunun üçün üç deyək ki, institut seçildi. Təhsil Nazirliyi, Kənd Təsərrüfatı Nazirliyi və Ekologiya Nazirliyi. Pilotlar. Pilot olaraq bunlar seçildi. Misal üçün bax bu Təhsil Nazirliyi buna hazır deyildi. Yəni Təhsil Nazirliyi bu nəticə göstərmək əvəzinə məsələn Maliyyə Nazirliyinə təklif edir ki, misal üçün mən özüm şəxsən şahidiyəm. Məsələn bu bizim deyək ki, filan yerdə tədbirimiz var, ora neçə nəfər göndərəcəyik, o qədər adamı maliyyələşdirin və bu da bizim nəticə yönümlü maliyyələşdirmemiz bundan ibarət. Amma nəticə yönümlü maliyyələşdirmə həm strategiya tələb edir ki, sənin əl çatımlılığı üzrə, keyfiyyət üzrə bir indikatorlar qoy və sonra bunu izlə və qiymətləndir. Mən sizə deyim, Təhsil Nazirliyində hal-hazırda qiymətləndirmə üzrə, data üzrə bu yaxınlarda islahat getməyə başladı, amma yəni yoxdur. Yəni bunlar izlənilmir. Strategiya heç qoyulmayıb da. Əvvəl izlənməsi üçün qoyulması lazım idi və biz sonra baxmalıyıq ki, nələr bizi ora aparır, nələr aparmır, nələrin təsiri var, nələrin təsiri yoxdur və nəticə yönümlü idarəetmə də budur. Mən özüm şəxsən yenə də elə Təhsil Nazirliyinə uzun müddət bu cür proqram idarəetməsi, strateji idarəetmə, bu cür proqram yanaşması indikatorlar və s. Bununla bağlı konsaltinq vermişəm, yəni təlim vermişəm. Bu da təhsil maliyyələşdirməsində. Və onun qaydalarını da işləyib hazırlamışıq. Amma tək Təhsil Nazirliyi yox, mən Dövlət Maliyyəsi mütəxəssisi kimi, o cümlədən Təhsil Nazirliyində, tək Təhsil Nazirliyi yox, heç bir deyək ki, dövlət qurumu bunu qəbul eləmir və səbəb də bəllidir. O cümlədən statistik təhlillə bağlı ayrıca belə bir böyük uzun müddət elə Təhsil Nazirliyinin özü ilə, yəni bu cür şeyləri izləmək üçün monitorinq və qiymətləndirmə özü ayrıca bu proqramların idarə edilməsi, ayrı-ayrı layihələrin feasibility-ləri var, onlar indi daim verilir, amma o da bir təhsil maliyyələşdirməsini yaxşılaşdırmaq üçündür. Amma onunla da bağlı qaydalar qəbul edilmir. Amma həm bu o da öz yerində, yəni bu feasibility texniki iqtisadi qiymətləndirmə ki, o imkan verir ki, ayrılan əsaslı xərcləmələr düzgün təyinat üzrə daha çox nəticə versin. Amma əsas bu monitorinq qiymətləndirmədir, bu proqram strateji yanaşmadır. Bax bu məsələdə bu statistik onların izləməsi metodu. Yəni onları təlim verməklə deyil. Bu bütün dövlət səviyyəsində bütövlükdə hamısına qəbul edilməlidir və onda nəticə yönümlü idarəetmə olacaq. Çünki biri qəbul edib, digərləri qəbul etməyəndə sanki qəbul edən özünü zərbə altına qoyur və hamı ondan nəticə gözləyəcək. Mən hesab edirəm ki, Təhsil Nazirliyi öz strategiyasında nəticələri hədəf kimi göstərməməkdə, keyfiyyət, bir əlçatımlıq, kəmiyyət barədə dedik, əslində bir ağıllı bir addım atıbdır. Yəni belə sözün bir başqa mənasında ki, özünü hədəfə qoymuşdur. Onlar orada olsa sabah ondan istəyəcəklər ki, bax sən belə hədəflər qoymuşdun ki, 2013-cü ildə demişdin ki, 2020-ci ildə biz buna nail olacağıq. Ki biz bununla bağlı 2020 gələcəyə baxış inkişaf konsepsiyası bir modeli var. Orada var idi o indikatorlar və əksəriyyətinin sonda daha çox indikatorlar 2016-cı ildə qəbul edilən strateji yol xəritələrində var idi. Amma o indikatorlar da yanlış idi. Mən özüm onların hazırlamasında iştirak etmişəm və o indikatorların da yanlış olmasını onlara ünsiyyət etmişəm. Yəni yazılı şəkildə ən azından ünsiyyət etmişəm və o indikatorların olmadan o 2016-cı yol xəritələrinin ümumiyyətlə tutmayacağını demişəm ki, tutmaması labüd. Yəni siz deyirsiniz ki, bu belə wish list deyirlər. Sanki ürəyim istəyənlərin belə bir siyahısıdır. Amma onun indikatorları heç kim izləməyəcəkdir. Onu izləmək üçün indi bizdə bu iqtisadi
belə bir İslahatların təhlili və kommunikasiyası. təhlil kommunikasiyası, bəli, bu mərkəzi var, amma onlar yanlış izləyir. Onların izləməsi də tamamilə yanlışdır. Çox mexanikadır. Məsələn, filan tədbir görülüb, nəticə yönümlü deyil. Filan tədbir görülüb, ona 100% verək. Tədbirə başlanıb 50% verək. Tədbirə başlamayıb 0% verək. Bax, dediyim kimi də var, bu dərəcə mexanika. Və tədbirlərlə ölçülür və heç bir sahədə nəticələri ölçülmür. Yəni tədbirləri nəticəsi biz məsələn yığışıb bir dənə konfrans edə bilərik və onu ölçür. Amma konfransın iqtisadiyyat üçün artım oldu, nəticəsi oldu, onun nəticəsində nəsə yarandı, yaranmadı, onları ölçmür. Və bunu ölçmədikdə də bu ümumiyyətlə strategiya deyil o, elə belə. Təbii ki, yəni bu əslində mən hesab edirəm ki, bütün dövlət sektorunda birdən baş verməlidir. Yəni burada indi təhsil söhbətimizin fokusu təhsildə deyilən biz Təhsil Nazirinə fokuslanırıq. Amma mən sizə deyim ki, o biri nazirliklərdə mən məsələn təmasda olduğum bu gördüyüm əksəriyyətində vəziyyət daha bərbaddır. Yəni əslində hamısında birdən baş verməlidir. Hamısında birdən nəticə yönlü idarə etməyə, o cümlədən əsaslı xərclər üzrə texniki iqtisadi əsaslandırma metodlarının və qaydalarının ayrı-ayrılıqda qəbul edilməsi, monitorinq və qiymətləndirmə qaydalarının qəbul edilməsi bu bütün inkişaf etmiş dünyada belədir və əgər hər yerdə dövlət çəkdiyi xərclərin nəticəsini görmək istəyirsə belədir. Bu olmadıqca biz indi sosial şəbəkələrdə yenə də fraqmental şəkildə ayrı-ayrı nazirliklərdə, dövlət şirkətlərində baş verən hadisələr eşidirik və mən sizə deyim ki, onu vururlar, tənqid edirlər, bəzən də problemi kadrda görürlər, düzələn deyil. Yəni elə hansı sadəcə əlimizə çatır, əlimizə keçir, onu vururuq, amma məsələnin sistemin özündə problem var. Sistem düzəlməyincə elə bu cür fraqmental hadisələrin baş verməsi sadəcə labüddür. Başqa cür olması təəccüblü olardı. Bəs Elçin bəy, hazırda Azərbaycanda təhsil necə maliyyələşir və necə maliyyələşməlidir? Bunun bir nəzəri əsasları necədir? Təşəkkür edirəm. Əslində elə dünyada necə maliyyələşməlidir? Bu yəqin ki, bu ümumiyyətlə iqtisadi nəzəriyyədən gəlir, dünya təcrübəsindən və s. belə. Bu mən keçdiyim dərslərdən deyim, uzun müddət digər universitetlərdə bu policy analysis, bu iqtisadi siyasətin təhlili dərsini deyirdik. Son vaxt elə oldu ki, bir neçə il qabaq bunu deyək ki, bu Ad Universitetində bir ayrıca təhsilin idarə etməsi belə bir magistr tələbələr də yarandı. Onlara da bunu keçmək şansı yarandı. Yəni birbaşa onları hətta özünə o baxımdan birbaşa bir yaxdan ümumi iqtisadiyyat tələbələrinə idi. İndi birbaşa və yaxud idarə etmə tələbələrinə idi. İndi birbaşa hansı kimlər ki, ən azından təhsil idarə etməsindən gələcəkdə məşğul olması, karyerasını nəzərə almış insanlara o sayədə. Və orada əsas təhsil dövlət tərəfindən ona görə maliyyələşməlidir ki, yəni digər əmtələrdən, deyək ki, otel xidmətindən və s. Fərqli olaraq, çoxundan fərqli olaraq təhsildə biz deyirik müsbət yan təsirlər var. Və yəni bu o deməkdir ki, kim ki özünü təhsilləndirir və öz təhsilinə investisiya, yatırım edir, o əslində ətrafındakılara da yaxşılıq etmiş olur. Çünki onun ailə üzvləri, dostları, onunla təmasda olan hər kəs, onu dinləyən hər kəs, onun təhsillənməsi səbəbindən onlar da müəyyən qədər təhsillənirlər. Onunla danışıqlarda onun istifadə etdiyi terminləri götürürlər, onun istifadə etdiyi konseptlərdən danışmağa başlayırlar, həmin paradigmaları mənimsəyirlər və s. Ümumi digərlərində, yəni ki, baxmayaraq ki, adamlar öz təhsillərinə heç bir yatırım eləməyiblər. Sırf onunla. Yəni bu yan təsirdir, yayılır. O bir tərəfdən təhsil bir də araşdırmalar göstərir ki, təhsilli cəmiyyətlərdə cinayətin səviyyəsi aşağı düşür. Aşağı düşdüyünə görə iqtisadiyyat böyüyür. Həm bu təhlükəsizlə bağlı əlavə xərclər qənaət edirsiniz. Həm həbsxanalarla bağlı xərclərdə qənaət edirsiniz. Həm də cinayətin səviyyəsi aşağı düşəndə əmək məhsuldarlığı artır. Əmək məhsuldarlığı artdığına görə də orada müxtəlif səbəblərdən yəni iqtisadiyyat böyüyür. O baxımdan yəni bir adam ki özünün təhsilinə pul yatırır, o əslində hamı üçün yaxşılıq edir. Və onda o özünün təhsilinə kifayət qədər yatırmaya bilər. O səmərəli nöqtə, bu ekvilibrium nöqtəsi, səmərəli nöqtəsi almayacaqdır. Və bu mütləq kənardan əlavə subsidiyalaşmalı. Eyni şeydə misal üçün zərərli vərdişlərin üzərinə aksiz vergisi və s. tətbiq olunanda ki, əksinə onlar azaldılmalıdır səmərəli nöqtəyə gəlib çatması üçün. Ona görə burada ümumi, yəni kollektiv deyək ki, büdcədən, kollektiv büdcə dövlət büdcəsidir. Yəni kollektiv büdcədən ora əlavə yəni yardım edilməlidir, subsidiyalaşdırılmalıdır bu fəaliyyət. Eyni zamanda başqalarının da cəmiyyətdə bu cür deyək ki, kimsə icma məktəbə yardım edirsə, bizim söhbət əvvəzində dediyimiz, bu da onun bir növüdür. İnsanlar məhz ona görə özləri bilmədən, deyək ki, iqtisadi nəzərini bəzən bilmədən, amma
intuitiv olaraq bunu hiss edirlər və bunu edirlər. Yəni bunu iqtisadçı kimi yox, intuitiv şəkildə bunu başa düşüb edirlər. Yəni o baxımdan təhsilin kənarda maliyyələşdirilməsi lazımdır. Dövlət tərəfindən maliyyələşdirilməsi lazımdır, amma bunu düzgün etmək lazımdır. Çünki bazar iqtisadiyyatında hər şey maliyyələşdirmənin yaratdığı stimullardan, onun verdiyi bu insentivlərdən asılıdır. Və insanlar davranışlarını mikroiqtisadi səviyyədə ona görə əyarlayırlar, ona görə nizamlayırlar və bu baxımdan maliyyələşdirməni düzgün etmək lazımdır. Məsələn, bizdə mən bir şeydə təəccüblü qeyd edim ki, biz bir tərəfdən belə deyirik, yəni, amma o bir tərəfdən baxın təhsil işçilərinin əmək haqqısından vergi tutulur. Məsələn, təhsil müəssisələri düzdür, yaxınlarda ƏDV-dən azad edilsə, amma təlim şirkətləri ƏDV ödəyicilər. Yəni təlim şirkəti o da təhsilin bir qoludur, qeyri-formal təhsil olmalıdır və bəzən o bir təhsilin daha effektiv olur yeri gələndə və onlardan da vergi tutulur. Yəni biz subsidiyalaşdırmalı olan bir fəaliyyət növündən biz subsidiyalaşdırmırıq, heç olmasa vergi tutmayaq. Yəni bax belə bir məsələ var. Amma hansı ki bəzi sahələr var ki, biz kənd təsərrüfatı sahəsi və s. ola bilsin ki, vergiyə başqa sahələr də var ki, bu yaxında qızıl və s. hansı ki o da vergiyə cəlb edilir. Əgər biz gələcəyə bir innovasiya və bilik iqtisadiyyatı qurmaq istəyiriksə, bu cür bilik tutumu az olan və qeyri-innovativ sektorları əslində biz bu cür bəsləyirik. Amma məhz innovativ bilik sektoru tutumu çox olan sahələrdə isə ya əmək haqqı formasında, bəzilərdən ƏDV-də tutulur, indi universitetlərdən tutulmur və digər formalarda, yəni bu gəlir vergisi formasında, gəlir vergisi, müəssisənin özündə mənfəət vergisi formasında və s. yəni bu vergilər tutulur. Bax, mən hesab edirəm ki, bu özü də düzgün deyil. O cümlədən onların istifadə etdiyi vəsaitlər, avadanlıqlar, hətta kitablar var. Bunlar hamısı təbii ki, bu düzgün təhsilin düzgün maliyyələşdirdiyi cəmiyyətlərdə hamısı nəinki vergilərdən azaddır, həm də müxtəlif formalarda təşviq olunur. Subsidiyalaşdırılır, təşviq olunur. Bəs Elçin bəy, özəl və dövlət sektorunun bu təhsilin maliyyələşdirilməsində iştirakı hansı formada olmalıdır? Yaxşı sualdır. Biz bayaq yadımdadır ki, bu repetitorluqdan bağlı məsələdə də bir bookmark qoymuşduq ki, bura qayıdacağıq. Və istəyirəm onu da elə bir yerdə bu sizin sualınızdan birlikdə ikisinə cavab verim. Baxın, bu dövlət sektoru böyük bir hissəsi bu dedik ki, bu orta məktəblərdə Azərbaycan dövlət sektorundan bizdə təhsil icbaridir və hamı bu orta məktəb deyək ki, bu sistemindən keçməlidir. Buradan tərəfə keçməlidir. Dövlətin rolu bu məktəbləri yedizdirmək olmalı deyil. Və bəzən müəllimlər işsiz qalar və s. belə. Dövlətin rolu burada əsas burada müştəri hədəf qrupu şagirdlərdir ki, onlar yetişməlidir, böyüməlidir. Və bu da paralel yollardan da biri repetitorluqdur. Elə bir qoyum onu deyim ki, bizdə təəssüf ki, hal-hazırda bu homeschooling, evdə təhsil də hal-hazırda təəssüf ki, dəstəklənmir. Misal üçün, mən sizə deyim, mən çoxlu adam tanıyıram elə, özündə adətən belə şeyləri çox üstünlük verirəm, amma ki, öz uşağını özü təhsilləndirir də, amma bunu etmək üçün sən eyni zamanda uşağın məktəbdə qeydiyyatda olmalıdır. Sən məktəbə, əgər Bakıdasansa, bunun qiyməti təxminən 2000 manatdır bir ili, 11 ilə vuranda 22 min manat eləyəcəkdir. Yəni, olubsun rayonlarda bu qiymət yerinə görə dəyişir. Yəni, sən bu qədər məktəbə ödəniş eləməlisən ki, uşağın adı güya məktəbdə gedirmiş kimi getsin ki, sən uşağına kənarda özün istədiyin təhsili verə bilərsən. Və bu halda məktəb sistemi təhsilin qarşısında maneədir. Sən məktəb sistemini deyək ki, təhsildən razı deyilsən, hesab edirsən ki, orada 40 nəfər tələbə şagird oturur, bir də şeydə belə də hal-hazırda vəziyyət, kifayət qədər ona diqqət çatmır, ola bilsin oradakı müəllimin keyfiyyətindən razı deyilsən və özün istədiyin müəllimləri tutmaq istəyirsən və harasa bir qruplaşmaq və s. istəyirsən. Və bu halda əksinə dövlət səni subsidiyalaşdırmalıdır. Çünki sən dövləti orada məktəb xərcindən azad edirsən. Amma yox elə deyil. Eyni zamanda özəl məktəbi seçən deyək ki, valideyni dövlət məsələn bunun dünya təcrübəsində yolları var. Məsələn, voucher verir. Məsələn, özün hara istəyirsən həmin voucher gedib xərcləyə bilərsən. İstərsən dövlət məktəbinə, istəyirsən özəl məktəbə. Həmin o voucherdə yalnız məktəblər tərəfindən kəş, nağd pula çevrilə bilən bir voucherdir. Yəni bax belə bir sistemlər və s. bu təhsili. Digər məsələ burada dövlətin rolu nə ola bilərdi? Tutaq ki, kimsə bu evdə təhsillə məşğul olmaq istəyir. Burada dövlətin rolu nə ola bilərdi? Dövlət şagirdi qiymətləndirir ki, sən hal-hazırda hansı səviyyədəsən.
Mövcud məktəb sisteminin əsas ən böyük, mən deyərdim, bu təhsilimizi geri atan sistemdən biri də odur ki, problem biri də odur ki, o uşaqları biz sinifdən sinifə 1, 2, 3, 4, 5 bütün fənlər üzrə kompleks şəkildə keçirir. Məsələn, tələbələrdən birinin riyaziyyatı burada ola bilər, tarixi burada ola bilər. Ta ki, o 5-ci sinif tələbəsidir. Digərinin isə əksinə, deyək ki, tarixi buradadır, riyaziyyatı buradadır. Və onların ikisi də eyni vaxtda 6-cı sinifə keçir. Keçməsinə səbəb nədir? Çünki o 5-ci sinifin dərslərində müntəzəm iştirak edibdir. Davamiyyətdir. Yəni bunun davamiyyəti əsas belə keçir. Və bu zaman ola bilər ki, hansı 6-cı sinifdə bir dənə uşaq onun deyək ki, riyaziyyat biliyi məsələn özündən yuxarı 10-cu sinifdə olan bir uşağın riyaziyyat biliyindən yüksəkdir, amma bu 6-dadır. Bunun səviyyəsi 6-dır, onun səviyyəsi 10-dur. Məktəb belə qərar verir. Hətta bu uşaq wunderkind olsa belə riyaziyyat üzrə yenə də atlana bilməyəcəkdir. Çünki deyə onun tarix bilgisi aşağıdır. Düzgünü necədir bunun? Hər uşağın hər bir fənn üzrə, istiqamət üzrə biliyi ayrıca qiymətləndirib səviyyələr üzrə müəyyən olmalıdır. Mən sizə nümunə verim. Məsəl üçün uşaqları adətən adamlar məktəbdən kənar bir kursa, ingilis dili kursuna qoyur yayda. Görürsünüz ki, 2 ay ərzində necə sürətlə inkişaf edir. Hansı ki, 11 il ərzində həmin inkişafı görürsünüz ki, ala bilmir. Çünki orada onun əsas sirlərindən biri odur ki, orada səviyyələrə görə müəyyən olunur. Hər kəs öz səviyyəsində olan kursda iştirak edir. Öz səviyyəsində olmayan kursda iştirak eləmək, özündən yuxarı adamlarla birlikdə iştirak eləmək, çünki məcbursan, sən 6-cı sinifdəsən, amma tutaq riyaziyyat 2-ci sinif səviyyəsində bilirsən, heç nə başa düşmürsən. Sanki müəllim sən üçün xarici dildə danışır və əzab çəkirsən. Və belə bir məktəb əksinə insanın xarakterini öldürür. O özü belə oturmaq tələb olunur, xarakterini öldürür. Oradan çıxan biz, yəni məktəbdə çıxan uşaq da xaraktercə sınmış, gələcəyin sahibkarı ola bilməyəcək, sözünü başqa yerlərdə deyə bilməyəcək, başqa deyək ki, ölkələrin yanına gedəndə kompleksdə görünən bir uşaq olacaq. Əksi də doğrudur. Uşaq deyək ki, 6-cı sinifdədir, 10-cu sinifin riyaziyyatını bilirəm, onun 6-cı sinifdə müəllim gəlir, çox sadə deyək ki, riyazi əməllər öyrədir, yenə uşaq əziyyət çəkir. Çünki o bu prosesdən keçməlidir. Və digər, bunun üçün hər uşağın riyaziyyata görə ayrı, ingilis dilinə görə ayrı, tutaq ki, riyaziyyatda da başqa şeyə görə, deyək ki, Azərbaycan dilinə görə ayrı və s. Hərəsinə bu coğrafiyaya görə ayrı, fizikaya görə ayrı səviyyələri belirlənməlidir və bir uşaq riyaziyyatdan 5-ci səviyyədə, məsələn, fizikadan 3-cü səviyyədə, məsəl üçün, deyək ki, bu başqa bir ingilis dilindən isə 7-ci səviyyədə ola bilər. Əgər indi məktəb rüblərə bölünür, rüblərə yox, semestrlərə bölsək, 11 ildə 22 dənə semestr olar. Baxın, 22 dənə kiçik addım deməkdir. 22 dənə hələ mən rüblərə bölsək daha böyük rəqəm edir. 22 dənə kiçik addım deməkdir və hər bir addımın özünün hədəfləri qoyulur. Ki, məsələn, 5-ci addımın sonunda ingilis dilində uşaq nələri biləcək? 6-cı addımında özünün kiçik hədəfləri var ki, bundan bir addım yuxarıdır amma. Baxın, belə addımlardan öyrənən uşaq ingilis dilini bir neçə addıma çox yuxarısı, 10-cu, 12-ci addımdan sonra bəlkə də tükənəcəkdir artıq ingilis dili. Bunun üçün ona ingilis, nə bilim, bu klassik ədəbiyyatını təhlil edəcək, təhlil etməyi öyrədəcək müəllimlər lazımdır. O da təbii ki, belə müəllimlər də yoxdur. Cəmi bir neçə addım. Yəni, burada resurslara da qənaət olunacaqdır. O addımları keçə bilməyən uşaq da təbii ki, hamıya zorla təhsil vermək məcbur deyil ki, hansı uşaq riyaziyyatın 5-ci addımından sonra, yaxşı 10-cu addımından sonra artıq götürmür. Tutaq ki, cəmsi riyaziyyatda 15 addım nəzərdə tutulub demək orta məktəbdə götürmür. Harda ondan sonra bir dəfə, iki dəfə axı biz deyək ki, ona voucher vermişik, elə riyaziyyat üzrə təhsilini ala bilər. Amma harda qalıbdır? Çıxanda da orada çıxır. Və bu zaman mən sizə deyim, hətta məzun olarkən qiymətləriniz də çox önəmli deyil. Bizdən çox qiymətə baxırlar ki, məzun olarkən hansı qiymətlərdən qurtarıb, məzun olarkən nəyi hansı səviyyədə qurtardığınız önəmlidir. Çünki tutaq ki, riyaziyyatın 15-ci səviyyəsindən aşağı qiymət, 100% şkalada deyək ki, 60% qiymət, riyaziyyatın 10-cu səviyyəsindən yuxarı qiymətdən, 100% şkaladan 100%-dən daha yüksəkdir. Çünki bu səviyyə yuxarıdır. Necə ki, ingilis dilində elədir. İngilis dilinin yuxarı səviyyəsindən aşağı qiymət, ingilis dilinin aşağı səviyyəsindən yuxarı qiymətdən daha yüksəkdir. Yəni, hansı səviyyədə nəyi bitirməyin də attestatına qeyd olunur ki, bu adam riyaziyyatı 15-ci səviyyədə bitirdi, nə bilim, bu ingilis dilini başqa səviyyədə, Azərbaycan dilini başqa səviyyədə, coğrafiyanı bu səviyyədə, tarixi, fizikanı, kimyanı filan səviyyədə. Və adamlarda dövlətin də burada rolu hamı üçün eyni standart olan testi vermək ola bilər. Necə ki, Dövlət İmtahan Mərkəzi universitetlərdə qəbulda bunu edir. Hamı üçün standart milli səviyyədə eyni olan testi verir. Çünki hamı eyni səviyyədə
belə keçməlidir. Və bu zaman hətta şagirdlərin, valideynlərin və şagirdlərin özünün də içərisində bir belə bir sağlam yarışma olacaq ki, görün mənim uşağım hər semestrdə bir addım gedir. Bəlkə mən yayda onu öyrədəcəm, hətta o yay müddətində 5-ci deyək ki, addımda qurtarıb da riyaziyyatı və ingilis dilini yayda özü üçün məşğul olub növbəti ilə imtahandan keçib 6-dan yox, məsələn 8-dən başlaya bilər. Bax beləsi, yəni nəticə yönümlü təhsil və ona bu cür yanaşma, hamının bu cür yanaşması bu deməkdir. Hal-hazırda məktəb isə özünün də, uşaqların da hamını çərçivəyə salıb, hamının vaxtını öldürməklə məşğuldur və maliyyə də bax bu istiqamətdə gedir. Və əsas mən hesab edirəm ki, bariyerlərdən biri budur. Biz indi orta məktəb təhsilini dedik, dövlətinkini də qeyd edək. Dövlət təhsilində bu dövlət imtahan mərkəzi belə qoyubdur. Orada belə hal-hazırda yaranan bəzi mövcud problemlərdən biri odur ki, şagirdlərə verilən təqaüd, bu dövlət sifarişini əldə etmək, onların qazandığı xala görə deyil, həm də seçdiyi ixtisasa görədir. Çünki seçdiyi uğursuz ixtisas seçib orada dövlət sifarişini almaq olar və bu da insanların seçiminə pis təsirdir. Mən hesab edirəm ki, orada da ədalətli olmalıdır. İnsanlara xalına görə dövlət sifarişi, deyək ki, bu təqaüd verilməlidir. Seçdiyi ixtisasa görə yox. Və tutaq ki, 500 xalının özü də yaxşı olar ki, təqaüddə hamıya hal-hazırda bir dənə nöqtə qoyublar. Bu nöqtədən yuxarı dövlət sifarişinə düşür, hər şey alır. Bu nöqtədən aşağı heç nə almır. Özü ödəməlidir və yaxud ümumiyyətlə ali təhsildən imtina etməlidir. Mən hesab edirəm ki, bunu keçidi rəvan etmək lazımdır. Yəni 50% alır, 100% alır. Məsələn, hansı nöqtədən aşağı 50% deyək ki, təhsil haqqını alır, 50% istər özü ödəyər və s. belə. Hansı nöqtədən yuxarı 100% alır. Yəni hətta bir neçə addıma bölmək olar. Və əsas başqa bir məqamlardan biri də odur ki, bizdə bu 4 qruplar üzrə ixtisas imtahanlar gedir. Ona da ehtiyac yoxdur. Yəni, bütün fənlər üzrə insanlar ki, imtahan verir bu məzun olduqda orta məktəbdən. Sonra onu həmin bu qruplar üzrə hesablamaq olar. Məsələn, mən bütün fənlər üzrə imtahanı verirəm, axı bütün fənlər üzrə keçmişəm və yaxud səviyyə, ən azından bizim bayaq dediyimiz kimi hansı səviyyələrə gəlmişəm. Və sonra baxırsan ki, baxın, bu ixtisası seçmək üçün sənin deyək ki, riyaziyyatın minimum 15-ci səviyyə olmalıdır. 15-ci addımı bitirməlisən. Misal üçün, deyək ki, ingilis dilinin minimum 12-ci səviyyəni bitirməlisən və s. beləsi. Və bu işi asanlaşdırır. Və başqa ixtisası seçmək üçün, bu deyək ki, iqtisadi yönümlü, idarə etmək yönümlü vəsə. Mühəndis ixtisaslarını seçmək üçün isə təbii ki, orada minimum keçid səviyyələri belə qoyursan. Necə ki, bu şeydə belədir, deyək ki, bu xarici universitetdə qəbullarda deyirlər ki, məsələn, sənin ingilis dili üzrə, məsələn, advanced olmalısan, və yaxud olmalısan belə. Elə o cümlədən, yəni bax belə bu cür səviyyələr hər bir ixtisaslar üzrə müəyyən edildikdə adamlar üçün daha şəffaf olur proses, asan olur və adamlar ona daha çox mən hesab edirəm ki, bu cür olarsa başqa bir orada bir məsələ də çox vacib məsələdir. Bu beynəlxalq təcrübədə var. Bu dediklərimizin bəzisi beynəlxalq təcrübədə vardır, bəzisi yoxdur. Bu bir qabaqcıl təcrübə kimi. Bu amma beynəlxalq təcrübədə var. Məsələn, bizdə İqtisad Universitetinə girəndə artıq tələbə birinci kursda hansı ixtisasda oxuyacağını, yerdə qalan 4 ilini hansı ixtisasa həsr edəcəyini və bəzən də sevmədiyi halda qurban verəcəyini bilir. Amma beynəlxalq təcrübədə ilk 2 ili hələ onlar ixtisas seçmirlər. Yəni siz İqtisad Universitetində siz də səhvləmirəmsə məzunu kimi bilməlisiniz ki, bu ilk 2 ildə ixtisasdan sonra bütün tələbələr eyni şeyə keçir. Hətta 3-cü kursda bəzisi, yenə bəzi üst-üstə düşən fənlər var. Yəni o seçimi 2 ildən sonra etmək olar. Və bəzən çox ixtisasların adı bu orta məktəbi bitirmiş şagird üçün hələ heç nə demir. O adlar çoxu ona abstrakt səslənir. Şəxsən mən özüm o yaşımı xatırlayıram. Mənim üçün o vaxt sistem başqa idi, SR vaxtı idi. Amma yenə də o ixtisasların çoxunun adı mənim üçün abstrakt səslənirdi və o seçimin də düzgün olmaya bilərdi. Amma 2 il İqtisad Universitetində oxumuş və yaxud 2 il Mühəndislik Universitetində oxumuş tələbə 2 ildən sonra nəyi çox istəyir və nə daha çox onun ürəyincədir, nə daha çox bazara uyğundur və s. ona uyğun düzgün seçimini edə bilir. Və burada çox vaxt ona fikir verirlər ki, müəllimlər o dərsi deyəcək və s. Bilirsiniz, məsələnin supply bu təklif təchizat tərəfinə baxmaq lazım deyil. Həmişə atı arabanın önünə bağlamaq lazımdır. Təklifə bu universitetin bütün məğzi də, məqsədi də onun əvvəldən qoyulan bu raison d'être, orada olmasının yeri də
bu müəllimlərə qulluq eləmək deyil, axı bu tələbələri yetişdirməkdir sona qədər. Ona görə belə bir tələbə yönümlü olmalıdır. Əsas məsələ məktəb yönümlü yox. O deyək dediyimiz ki, hal-hazırda məktəb yönümlüdür bizim təhsil sistemi. Universitet yönümlü yox, bütün maarifləşdirmə sistemi bunu tələb edir. Hətta kimsə məktəbə alternativ olanda onu cəzalandırırsan, gətir məktəbə əlavə pul verməlisən ki, uşağın adı getsin məsələn. Yəni o mövcud institutlara xidmət etməli deyil, təhsil maarifləşdirmə sistemi, insanlar. Çünki institutlar bizə xidmət etməlidir və xidmət etməyən yerdə geri durmalıdır, yan durmalıdır, yol açmalıdır. Çox təşəkkür edirəm maraqlı cavablarınız üçün Elçin bəy, çox şad oldum. Çox sağ olun Fərid bəy, təşəkkür edirəm dəvətinizə görə. Sağ olun. Sağ olun sizdə. Bir neçə ildir ki, əkinçi olaraq Azərbaycanlı izləyicilərin hər zaman faydalana biləcəyi keyfiyyətli və ən əsas ödənişsiz kontent hazırlamağa çalışırıq. İndiyədək təqdim etdiyimiz onlarla animasiya və yüzlərlə çəkilişlər tələbələrin, mütəxəssislərin, müəllimlərin və ümumiyyətlə yeni mövzulardan xəbərdar olmaq istəyən çox sayda insanın marağına səbəb olub. Bu illər ərzində hazırladığımız videolar təhsil, texnologiya, ictimai fəallıq, iqtisadiyyat, gender bərabərliyi, ətraf mühit, ifadə azadlığı, hüquq, demokratik inkişaf, mədəniyyət və digər mövzuları əhatə edib. Məqsədimiz çoxlu baxış gətirən deyil, çoxlu fayda gətirən videolar hazırlamaqdır. Amma bu, düşündüyümüz qədər asan deyilmiş. Gördüyümüz iş kifayət qədər resurs, əmək və təbii ki, davamlılıq tələb edir. Bu səbəbdən Patreon platformasından istifadəyə başladıq. Əkinçinin Patreon hesabının populyarlaşmasına çox böyük ümidlərimiz və gözləntilərimiz var. Bəziləriniz Patreon haqqda ilk dəfə eşidirsiniz. Əslində, çox sadə izahı olan bir platformadır. Təsəvvür edin ki, siz rəssam və ya musiqiçisiniz. Sosial şəbəkələrdə sizi izləyən, işinizi bəyənən çox sayda insan var. Patreon platforması sizə imkan verir ki, izləyicilərinizin könüllü aylıq ödənişləri sayəsində işinizi davam etdirəsiniz. Sərgi, konsert zallarından asılı qalmayasınız. Amma bu, təkcə rəssam və musiqiçilərə aid deyil. Məsələn, əkinçiyə bənzər fəaliyyətlə məşğul olan bəzi layihələrin 10 minlərlə patronu var. Biz də düşündük ki, nə üçün əkinçinin Patreon hesabı olmasın? Sizin dəstəyiniz sayəsində biz daha çox və daha keyfiyyətli kontent yaratmağa davam edə biləcəyik. Amma bu dəstək yalnız maddi dəstək deyil. Dəstəkçilərimizin sayının artması gördüyümüz işlərin faydalı olduğuna dair əminlik verir. Patreon platformasından istifadə çox sadədir. Hesabınızı açırsınız, sizə uyğun dəstək növünü seçirsiniz və Patreon özü hər ayın ilk günü kartınızdan seçdiyiniz dəstək növünə uyğun ödəniş tutur. Bu qədər. Sonda onu demək istəyirik ki, dəstəkçilərin sırasına qoşulmaq istəyən, amma məhdud imkana görə bunu edə bilməyənlər narahat olmasın. Daha öncə dediyimiz kimi, bizim əsas məqsədimiz daha çox insanın hər zaman faydalana biləcəyi keyfiyyətli və ödənişsiz kontentin yaradılmasıdır. Bunun üçün mütləq patronumuz olmalısınız deyə məcburiyyət yoxdur. Amma imkanınız patron olmağa çatırsa və bizim işimizi bəyənirsinizsə, patronlarımızın sırasına qoşulmağınız bizim üçün çox önəmlidir.